Salam hörmətli ASTV izləyiciləri, biz yalnız sizə düzgün xəbərlər çatdırırıq. Keçən dəfə Azərbaycanın uğurlu inkişafından, çiçəklənməsindən danışdıq. Bu gün isə mövzumuz Azərbaycanda keçirilən şəffaf seçkilər və insan hüquqlarıdır. Bildiyiniz kimi, Azərbaycanda çox demokratik, çox şəffaf seçkilər keçirilir. İnsanlara qarşı dövlət qayğısı var, insanları şərləmirlər sözün düzünü dediyinə görə. Mən də istəyirəm bugün, bax, gördüyünüz kimi Avropa Şurasının binasının qabağındayıq. Bugün də istəyirəm burada bir turistə yaxınlaşım, soruşum. Görən, burada yaşayan harici turist Azərbaycanda necə gözəl demokratik seçkilər keçirilir, o barədə bilirmi? Misal üçün, turist. Hello, my brother. Hello. Turisti, harici turist. Xayiş eləm yaxına. Do you know about Azərbaycan elections? Yes. Amma qardaş, mən Azərbaycan zadını bilirəm. Danışa bilərik yəni. Baxın, hörmətli izləyicilər. Yenə də şoka düşmüşəm. Qardaş, Avropada harici turist Azərbaycan dilində danışa bilir. Bu ki, bizim inkişafımızdır. Deməli, Azərbaycanın dilinə maraq var. Azərbaycana maraq var. Nə gözəl, harada öyrənmişsiniz siz Azərbaycan dilini? Turist deyəndə ki, qardaş, mən Azərbaycanlıyam. Ha. Yəni, bu çəkiliş hara üçün gedir? ASTV üçündür. Siz Azərbaycanda keçirilən demokratik, şəffaf seçkilər haqqında nə deyə bilərsiniz bax bizim izləyicilərimizə? Azərbaycan çox gözəl seçkilər keçirdir. Bəli. İnsanlara əziyyət verilmir. İnsanlar evdə yatdığı yerdə onların əvəzindən səslər verilir. Bəli. Topa topa bülletenlər atılır seçki məntəqəsində qutuların içərisinə. Allah məzar müəllimdən razı olsun. Çox gözəl seçkilər. Görürsünüz, hörmətli izləyicilər. O Azərbaycanın gözü götürməyən qüvvələr. Diqqətlə izləyin. Bax, deyir ki, xarici turist deyir ki, yəni dövlət gör necə vətəndaşları düşünür. Deyir ki, evdən çıxmayın. Yatın. Bəli, yatırlar evdə. Evdən çıxmayın, biz sizin yerinizə səs verərik. Və insanlar nəhayət ki, yuxudan duranda artıq bütün seçkilər yekunlaşır. Və biz öz deputatımızı, prezidentimizi seçirik. Çox gözəl. Bəs insan hüquqları haqqında, bax o Azərbaycanın gözü götürməyən qüvvələr üçün nə deyə biləsin? İnsan hüquqları necədir? Yəni Azərbaycanda sözün düzünü deyənə nə gözləyir? O da çox gözəl, çox gözəl. Mən bəyənirəm. Məsələn, mən 2014-cü ildə prezident aparatının qarşısında oldum. Bəli, bəli. Öz haqqımı tələb eləyirdim ki, evimi əlimdən almışdılar. Polislər necə qarşıladılar sizi? Polislər, bax, deyin, necə qarşıladılar? Çox gözəl, rahat. Mənim, yəni, körpələrimin gözü qarşısında rahat. Sivil qaydada. Sivil qaydada. Maşına mindirdilər, polis bölməsinə apardılar. Çox əziyyət vermədilər. Bir daha barmağım işləmir. Hal-hazırda bunu qırıblar barmağımı. Yüngülvari. Yəni, rahat qutarmışam. Bununla şükürlüdür yani. Çox rahat qutardım. Barmağım qırıldı. Daxil İşlər Naziri susur. Baş prokuror susur. Korrupsiya generalı susur. Məhkəmələr də sifariş yerinə gəlir. Əlvi çək! Əlvi çək! Əlvi çək! Orada mənə təklif olundu ki, siz xuliqanlıq statiyası istəyirsiniz, aha, dövlət çevrilişi və yaxud da ki, narkotik, seçim verirlər. Seçim verirlər. Çox gözəl, bax görürsünüz, dostlar, Azərbaycanda sözün düzünü deyəndə, əgər polis bölməsinə düşdünsə, narahat olmayın. Sizə seçim verirlər. Bəli. Demokratiya bəli. Nədir? Seçim. Rahat. Seçim verirlər. Hansı? Bəli. Və yüngülvari gördüyünüz kimi, yüngülvari barmağı, rəis elə bir yüngülvari barmağını masa geliyəndə sınır. Maşına mindirəndən texnikin əsaslıq oldu. Çox gözəl, çox gözəl. Parada qırılıb yəni. Gedin, gedin. Gedin, yox, mənim yenə sözlərim var axı. Nə demək siz? Yəni, mən demək istəyirəm ki, Azərbaycan çox gözəl ölkədir. Doğrudan da çiçəklənir. Çox gözəl. Bəli, gedin. Biraz da yaxınlaşırsan, pulvu götürəsən. Birazdan pulvu götürəsən. Bax, görürsünüz, Avropada xarici turist necə Azərbaycanda olan demokratiyanı bəyənir?